Fransanın Ermənistana Sezar haubitsalarını tədarük etməsi Azərbaycanın haqlı etirazına səbəb olub. Belə ki, Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən verilən bəyanətdə Ermənistanın bölgədə yeni gərginlik yaratmaq, sülh və sabitliyə mane olmaq istiqamətində yürütdüyü məkrli siyasətin heç bir nəticə verməyəcəyi bildirilib. Yeni Çağ Azla söhbətində politoloq Oktay Qasımov təsdiqləyib ki, Azərbaycan Xarici İşlər Nazirliyinin sözü gedən məsələyə münasibəti tamamilə əsaslandırılmış bir bəyanətdir. Onun sözlərinə görə, rəsmi Paris silah satışlarını həyata keçirməklə Azərbaycanla Ermənistan arasında sülh prosesini əngəllənməyə çalışır. Azərbaycan Xarici İşlər Nazirliyinin Fransa ilə Ermənistan arasında Sezar artilleriya sistemlərinin satışı ilə bağlı məsələ münasibəti tamamilə əsaslandırılmış bir bəyanatdır. Belə ki, Fransa tərəfi faktik olaraq silah satışlarını həyata keçirməklə Azərbaycanla Ermənistan arasında sülh prosesini, o cümlədən sərhədlərin demilitasiya, demarkasiya prosesini əngəlləməyə çalışır və Ermənistana satılan, verilən bu sistemlər özlərinin bəyan etdiyi kimi müdafiə xarakterli deyil, hücum xarakterli silahlardır və bu özü yeriyən artilleriya qurğularının atış məsafəsi də 50 kilometrə yaxındır ki, bu da gələcək dövrdə bölgədə kifayət qədər gərginlik yaradacağı ehtimalını ortaya qoyur. Məhz Azərbaycanın da məsələyə münasibəti bundan ibarətdir. Fransa, Azərbaycan-Ermənistan arasında proseslərdə heç zaman beynəlxalq hüququn yanında olmadı və 44 günlük savaş zamanı ondan sonraki dövrdə də bir mənalı şəkildə Ermənistanın tərəfini tutmaqla onu silahlandıran və yeni gərginliklərə, yeni qarşı durmalara sövq edən əsas ölkə durumundadır. Məhz bu davranış Güney Qafqazda, o cümlədən Azərbaycanla Ermənistan arasında münasibətlərin bundan sonra da normallaşmasına əngəl olacaq əsas faktor kimi dəyərləndirilməlidir. Fransanın bu davranışları Ermənistanı revanşa təşviq etmək və bölgədə sülhü təhlükə altına atmaqla özünün maraqlarını təmin etməkdən ibarətdir.